azaba katlaştı. Katlanıp dağlar aştı. Bir kurtla karşılaştı. Dedi uğurlar olsun. Allah Türkiye yar olsun. Dedi uğurlar olsun. Yar olsun. Yar oldu yollar bana. Söyledi diller bana. Duran eller var olsun. Düşmanlar kahrolsun. Allah Türkçe yar olsun. Duran eller var. Kurtlarla ulaştı. Altayları dolaştı. İnşallah Allah'ın kömüğünün yanında nasıl olsa eləsa. Heç vaxt ağlamayın, heç bir vaxt ya. Heç bir vaxt ağlamayın, bu imkanları rahat edin. Oldu mu? Əsas da Kemal, səndən istədiyim bir şey var ki, əgər nəsə olsa eləsə mənə həyatı boyu ağlamam, oldu. Bir dənə səndən ən axırıncı bir şey xarşlayam. Demişdim, söz atmışdım hələ belə sənə. Amma nəsə olsa eləsə mənim oğlumuza adım mənim adımı qoyarsın, oldu. Bir dənə onlara deyəsin ki, Atos sizi çox istəyir, oldu mu? Çox istəyir ya. Canından kesə biləcək qədər çox istəyir. Bundan sonra elə bilir ki, Şahin. Onlara Atos sizi yaşayır. Qurban sizi. Xahiş edirəm sizi. Öpürəm sizi. Allah'a emanet olun. Allah sizi var edir.